Azərbaycan Milli Mətbuat Şurası azərbaycanlıların və digər türk dilli xalqların əməkdaşlıq mərkəzi ilə birlikdə aprel döyüşlərinə həsr olunmuş yazı müsabiqəsi keçirdi. Müsabiqənin qalibləri Silahlı Qüvvələr Günü ərəfəsində açıqlanıb. Tədbirdə millət vəkilləri, ictimai xadimlər və mətbuat nümayəndələri iştirak edib. Tədbirdə şəhidlərə həsr olunmuş video çarxlar, müsahibələr nümayiş etdirilib. Müsabiqədə 100-dən çox yazı təqdim olunub. Müsabiqənin qalibləri pul və hədiyyələrlə mükafatlandırılıb.